Salam, hər vaxtınız xeyir olsun, yoldaşlar, hər birinizi xoş gəlirik. Bugün sintaktik əlaqələrlə bağlı müəyyən məsələlərə baxmağa çalışacağıq. Sintaktik əlaqələrlə bağlı təstərdə bizim qabağımıza nələr çıxar və biz nəyi necə dəyərləndirməliyik ki, problem yaşamayaq. Öncə tabisti əlaqəsindən başlayaq. Tabisti əlaqəsinin məntiqi nədir? Tabisti əlaqəsi üçün minimal 2 dənə söz lazımdır bizə. Minimal tələb. Məsələn, sintaktik əlaqə üçün minimal 2 dənə söz lazımdır. Tabisti əlaqəsində olan sözlərdə tərəflərdən biri digərinə asılı olmuş olmur, biri digərini izah eləmiş olmur. Bunun dədə-baba məntiqi budur. Tabisti əlaqəsinin məntiqi dərdi odur ki, biri digəri ilə bir müəyyən asıllıq əlaqəsində olmasın, bir-birinə münasibətdə tabi olacaq tərəfi olmasın. Və buna əsasında tabisti əlaqəsi müəyyənləşəcək. Tabisti əlaqəsinin həm intonasiya vasitəsilə, həm də tabisizlik bağlayıcıları vasitəsilə müəyyənləşdirmək mümkündür. Lakin cümlədəki yerinə diqqət eləmək lazımdır. Tabisti bağlayıcıları hər zaman tabislik əlaqəsini yaradacaq deyə bir şey də yoxdur. Tabisti əlaqəsini bizdən necə soruşa bilər? Soruşa bilər ki, cümlə üzvləri arasında tabisti əlaqəsi var, cümlədə tabisti əlaqəsi var, cümlələr arasında tabisti əlaqəsi var, sözlər arasında tabisti əlaqəsi var. Bunlar hər əsə ayrı-ayrı baxacağın bir şeydir. Əgər sənə deysə ki, aşağıdakıların hansında cümlədə tabisti əlaqəsi var, o zaman istər cümlə üzvləri arasında, istər cümlələr arasında, istər də ki, söz birləşməsinin komponentləri, tərəfləri arasında olan sadalamanı nəzərə ala bilərsən. Çünki bu, ümumiləşdirilmiş şəkildə bizdən tələb eləmiş olur. Məsəl üçün, belə bir nümunə yer deyək. Məşhur bir nümunə var. Deyək ki, almanı, heyvanı, narı, dərənlər önə çıxsın. Bu verilən nümunənin tərkibində, baxsaq, çıxsınlar. Kim? Almanı, heyvanı, narı, dərənlər. Bu nümunənin tərkibində tabisizlik əlaqəsi var. Sadəcə tabisizlik əlaqəsi cümlə üzvləri arasında deyil, mübtədanın ifadə vasitəsi olan feil-sifət tərkibinin aslı tərəfində gələn sadalamadadır. Alma, heyvan, nar. Burada sadalama tabisizlik əlaqəsi var deyə bilərsiniz. Sadəcə tabisizlik əlaqəsində olan sözlər müstəqil şəkildə cümlə üzvünün tamamlığının ifadə vasitəsi deyil. Hansı nümunədə cümlə üzvləri arasında tabisizlik əlaqəsi yoxdur şərtin görsən, bu tipdə bir variantı nəzərə ala bilərsən. Və yaxud da ki, deyək, Azərin, Aydının kitabları. Bu nümunədə də baxsaz, hamısı bir yerdə, müstəqil bir yerdə yetmiş olaraq bir cümlə üzv olmuş olur. Azər və Aydın sözləri müstəqil cümlə üzv kimi çıxış eləmiş olmur. Burada ismi birləşmənin az tərəfində sadalama həmcinsliyi var. Yəni, burada sadalanan sözlər, tabisli əlaqəsində olan sözlər var, deyə bilərsən. Amma tabisli əlaqəsində olan cümlə üzvləri var, deyə bilməzsən. Problem orada yaranmış olur. Əsas bu iki məntiqi dəyərləndirməkdir. Məsələn, bundan bağlı, əsasən də birinci ilə bağlı belə suala salar ki, aşağıdakıların hansında feili birləşmənin tərkibində tabisli əlaqəsi var. Belə olan nümunələrdə gətirib belə bir örnək verir. Deyək ki, evə gələnlər, nə bilim, buradan gedənlər, deyək ki, onlardır. Bu cümlədə yazır ki, feili birləşmənin tərkibində tabisti əlaqəsi var. Xeyr, yanlışdır. Onlardır kim? Evə gələnlər, buradan gedənlər. Burada tabisti əlaqəsi var mı? Var. Tabisti əlaqəsi nəyin tərkibindədir? Həmcins mübtədalar arasındadır. Biz burada desək ki, feili birləşmənin tərkibində də uyğun deyil. Feili birləşmənin tərkibində olmaq üçün feili birləşmənin asıl tərəfində gəlib sadalanmalıdır. Bu məqam, bu halından ehtiyatlı olmaq lazımdır. Nəzərinizdə qalsın. Daha sonra, məsəl üçün, deyirəm ki, insanın zəhməti qiymətləndirən adamlar, nə bilim, hər dərdimizə, nə bilim, sevincimizə bələd idilər. Baxsan, bələd idilər. Kim? İnsanı zəhməti qiymətləndirən. Bu hamısı bir yerdə gedəcək. Adamlar sözü mübtəda olacaq, bu onun təyinəcisi olacaq. Bir də ki, dərdimiz, sevincimiz sözləri var. Sadalama ilə deyilən insan zəhmət sözləri tabisti əlaqəsindədir. Bunların arasındakı başda oxuya bilərsən. Sadəcə tabisti əlaqəsi cümlə üzvü arasında deyil. Amma dərdimiz, sevincimiz ifadəsində isə tabisti əlaqəsi həmciz tamamlıqlar arasında işlənmiş oldu. Tabisti əlaqəsində olan sözlər tabi olduqları sözlə idarə əlaqəsindədirlər. Buradakı tamamlıq olaraq. Ola bilər ki, uzlaşma əlaqəsində olan yanaşmada ola bilər.
Sevincimi sözü və dərdimi sözü hər ikisi aid olduqları xəbərlə idarə əlaqəsindədirlər. Hal şəkilçi söz olaraq tabi olmuş olurlar. Amma öz aralarında bunlar olacaqlar tabisizlik əlaqəsində. Yəni tabi olduğu söz və öz arasındakı əlaqəni qatmayın. Testin variantını elə qrup beyin qata bilərlər. Diqqətli olmaq lazım. Sadəcə ki, belə hallarda aldanmayaq. Daha sonra. Tabisizlik əlaqəsindən bağlı bir məqam da olar cümlələr arasında. Deyək ki, mən getdim. Pərvin gəlmədi. Bu cümlədə bizə gətirər yazar ki, məsələn A variantı. Xəbərlər arasında tabisizlik əlaqəsi var. Tamamilə yanlışdır. Çünki bu cümlədə tabisizlik əlaqəsi cümlələr arasındadır. Birinci cümlə və ikinci cümlə. Tabisizlik əlaqəsində olan cümlələrdir. Cümlənin xəbərləri və ya mübtədaları tabisizlik əlaqəsində deyil. Ümumi komponentlər arasında tabisizlik əlaqəsi var. Bunların hamısını bir-bir rəqəmləyər. 1, 2, 3, 4. Tabisizlik əlaqəsində olan sözləri seç. Yazar məsələn 2, 4, nə bilim 1, 3. Yanlışdır. Çünki burada tabisizlik əlaqəsi yenə deyirəm cümlələr arasındadır. Cümlə üzvləri arasında deyil. Bundan ehtiyatlı olmaq lazımdır. Daha sonra tabelə əlaqəsi içərisində uzlaşma əlaqəsindən bağlı qəbulda bir neçə dəfə istifadə olunub. Uzlaşmanın məntiqi nədir? Uzlaşma adətən özünü göstərəcək mübtəda xəbər arasında ikinci və üçüncü növ təyin söz birləşmələrinin tərkibində. Əsasən uzlaşmanı axtardığınız yerlər buralardır. Sənə bir cümlə verir. Cümlənin tərkibində mübtəda xəbər və ya bunlardan birini görürsənsə uzlaşma əlaqəsi əsasən olacaq. Amma burada da diqqət edəcəyimiz nüanslar var. Məsəl üçün, sualın şərtini sənə versək ki, verilən cümlələrin birində uzlaşma əlaqəsi baş üzlər arasındadır. Bu zaman hökmən mübtəda və xəbər arasında uzlaşma əlaqəsi axtarmaq məcburiyyətindəsən. Və ya verilən cümlədə uzlaşma əlaqəsi baş üzlər arasında deyilsə, cümlə ilə bağlı hansı fikirlər deyə bilərik? Burdan sən yola çıxaraq deyə bilərsən ki, cümlədə mübtəda və xəbərin hansısa biri yoxdur. Adlıq cümləsə xəbər yoxdur, digər cümləsə mübtədası yoxdur. Bu hallar, bu məqamlar artıq variant etibarilə siz əlaqədən çıxarıb cavab tapmalısınız. Məsələn, deyək ki, verilən cümlələrdən birində uzlaşma əlaqəsi işlənib deyir bizə, gətir bizə belə bir nümunə yazır. Yazır ki, uşaqlar ağacın kölgəsində dincəlirlər. Uşaqlar ağacın kölgəsində dincəlir. Bax, dincəlirlər. Kim? Uşaqlar. Harada? Ağacın kölgəsində. Bu verilən nümunədə uşaqlar mübtəda, dincəlirə xəbər. Mübtəda və xəbər arasında uzlaşma əlaqəmiz var. Yəni, baş üzvləri arasında uzlaşma əlaqəmiz bir dənəsi var. Ağacın kölgəsi ifadəsi üçüncü növ təyin söz birləşməsidir. Bir uzlaşma əlaqəmiz də üçüncü növün tərkibindədir. Demək, bu cümlədə cəmi 2 dənə uzlaşma əlaqəsi var. Sənə cümlədə uzlaşma əlaqəsini soruşsa, deyirsən 2 dənə. Söz birləşməsi arasında desə, deyirsən 1 dənə. Və mübtəda xəbər arasında isə deyirsən 1 dənə. Yəni o ayrıntılara diqqət edin. Bəzən ümumiyyətcə fikir vermirlər yoluşa sualın şərtinə. Sual qurulur ki, aşağıda verilən cümlədə cümlə üzvləri arasında isə nə uzlaşma əlaqəsi var? Gözünə döndüyüm götürü cümləni. Burada deyirək ikinci üçüncü növ var. Biri buradadır. Bir də mübtəda xəbərdə ikisi burada. Cavab A variantına gətirib 2 qor, götürsən A-nı, sonra səhv olur. Niyə? Çünki sualın şərtini səhv oxumadım. Daha doğrusu səhv oxudum. Nəyə girmisən o imtahana? Sualın şərtini belə oxuyub gözünü yaşını tökə-tökə geri gəlməyə gəlmisən. Üzrümü buna görə çəkirsən, getmirsənsə normal suallar işdə geri qayıt. İndi, burada baxacağımız məsələlərdən biri də söz birləşməsinin tərəflərindəki əsas asılıq məsələsi, daha doğrusu sintaktik əlaqədir. Uzlaşma əlaqəsində, əgər hər şey yerindədirsə, VMV-sə yoxdursa, uzlaşma əlaqəsinin birinci komponenti olur əsas tərəf, ikinci komponenti olacaqdır asılı tərəf. Yəni, mübtəda xəbər münasibətində, ox işarəsi xəbərdə mübtədaya doğru gələcək. Bu demək ki, mübtədə olacaqdır əsas tərəf, xəbər olmalıdır asılı tərəf. İkinci və üçüncü növ təyin söz birləşməsində də yenə eyni strukturdur. Söz birləşməsinə görə əsas tərəf olan hal uzlaşma əlaqəsinə görə asılı tərəfdir. Uzlaşma əlaqəsinə görə kölgə sözü olacaqdır asılı, amma söz birləşməsinə görə əsas tərəfdir. Və ya söz birləşməsinə görə asılı tərəf olan ağac sözü uzlaşma əlaqəsinə görə əsas tərəf olmuş olacaq. Uzlaşma əlaqəsinin qrammatik göstəricisi üçüncü növ təyin söz birləşməsində mənsubiyyət şəkilçisidir. Amma cümlə üzvləri arasında şəxs və ya xəbərli şəkilçilər olmuş olur. Buradan yola çıxıb, məsələn, belə bir nümunə verə bilərsən. Yazar ki, qızım Günay gəldi. Bax, nə etdi? Gəldi. Kim Günay? Hansı Günay? Qızım Günay. Qızım Günaydakı ın mənsubiyyət şəkilçisini görəndə yoluşlar bəzən deyir ki, orada uzlaşma əlaqəsi vardır. Buradakı ın mənsubiyyət şəkilçisidir. Bu, hal-hazırda uzlaşma əlaqəsinin komponenti deyil, tərəfi deyil. Və mənsubiyyət şəkilçisi uzlaşma əlaqəsinin tərəfində olmaq üçün hökmən söz birləşməsinin tərkibində gəlməlidir. Günah gəldi cümləsində isə mübtəda xəbər arasında uzlaşma əlaqəsi var.
Amma uzlaşma əlaqəsinin qrammatik göstəricisi yoxdur. Üçüncü şəxsin təkində indiki zamanda, şudi keçmiş zamanda, bu kimi nümunələrdə və ya ıb nəqli keçmiş zamandır. Bunlarda qrammatik göstəricini biz görməyə bilirik. Günay gəldi, günay gəlib, günay gəlir. Bax, bu tipli nümunədə uzlaşma əlaqəsinin qrammatik göstəricisi yoxdur. Orada nə şəxs sonluğunu görsən, nə xəbərli şəxsini görsən, heç bir şey yoxdur. Belə də ola bilər. Aşağıdakı cümlələrin hansında uzlaşma əlaqəsi işlənsə də qrammatik göstərici işlənməmişdir. Hə, o vəziyyətdə bu tip cümləni nəzərə ala bilərsiniz, götürə bilərsiniz. Daha sonra uzlaşma əlaqəsindən bağlı bu məsələləri dedik. Əsas vasitə tərəfdə və belə bir cümlədə verə bilərsə. Hansı ki, qəbulat istifadə olunmuşdur. Aşağıdakı cümlələrin hansında? Cümləni sıxım belə verir ki, mübtəda və xəbər sıxımində verilən cümlədə əgər qrammatik norma pozulubsa, cümlə ilə bağlı nə deyə bilərik? Əgər bu ardıcıllıqla cümlələr verilibsə, qrammatik norma pozulubsa, bunun bir dənə variantı qalır. O zaman pozulur ki, cümlədə mübtədə və ya xəbər söz birləşməsinə ifadə olunubdur. Həmin söz birləşməsinin komponentlərində inversiya var. Məsəl üçün, vətənim mənim deyək ki, gözəldir. Mübtədə və xəbər sxemini görə bilirikmi? Görə bilirik. Burada çox rahat şəkildə deyərsən ki, baş üzvlər arasında olmasa da, baş üzvün ifadə vasitəsinin komponentində nə var? İnversiya var. Bu da nə edir? Qrammatik normanı pozur. Dərd olaraq bunu nəzərində saxlaya bilərsən. Bu istifadə olunub qəbuldur. Daha sonra, uzlaşma əlaqəsinin kəmiyyətcə gözlənmə məsələsi var. Kəmiyyətcə gözlənmənin standart bir məntiqi var. Çox təəssüf ki, bu məqam qrammatik normadan qarışdırılırdı ya, onda aləm dəyəri bir-birinə. Kəmiyyətcə uzlaşmanın məntiqi odur ki, mübtəda təkdədirsə xəbəri təkdə ver, mübtəda cəmdədirsə xəbəri cəmdə ver. Yəni, bu fərq eləmir. Nə bilim, uçan, qaçan, sürünən, dilindən, dinindən, irqindən asılı olmayaraq struktur eynidir hamısı üçün. Uzlaşmanın dərdi budur. Məsəl üçün, deyək ki, yarpaqlar töküldü. Bu verilən nümunədə mübtədə cəmdə xəbər təkdədir, düzdür. Demək ki, burada uzlaşma əlaqəsi kəmiyyətcə pozuldu. Uzlaşma əlaqəsi kəmiyyətcə pozulsa da yenə də burada uzlaşma əlaqəsi var. Yəni, burada uzlaşma əlaqəsini götürəcəksən. Amma sən gətirib bura, larlar qoysan, deyək ki, yarpaqlar töküldülər. Bu zaman artıq uzlaşma əlaqəsi kəmiyyətcə gözlənildi. Çünki hər ikisi də cəmdədir. Uzlaşma əlaqəsinin dərdi budur. Burada qrammatik norma neynədir, nağardır, onun buna nə dəxli var ki, sən onu bura niyə qatırsan ki? Qayda olaraq, uzlaşma səndən tələbin istəyirsə, uzlaşmanın tələbin verir də. Uzlaşmanın tələbi nədir? Ya ikisi də təkdə, ya ikisi də cəmdə. Verdim bura, qutardı, getdi. Sadəcə, əlaqəni çox təəssüf ki, yoldaşlar qatırlar deyə o problem yaşamış olur. Axı, deyir, qrammatik normaya görə belə olmalıdır. Qrammatik normaya görə olmalıdır, uzlaşmaya görə olmalı deyil, axı elə. Bunu buna qatma. Bu belə. Daha sonra, əgər söz birləşməsinə ifadə olunsa, uşaqların çoxu, məsəl üçün, gəldi. Bu halında uzlaşma əlaqəsi kəmiyyətcə gözlənilir. Çünki söz birləşməsinə ifadə olanda aslı tərəfi cəmdə verib, sizin fikrinizi bura yığıb, xəbəri təkdə verib uzlaşma əlaqəsi pozulmuş halda göstərməyə çalışırlar. Dəxilsizdir. Sən əsas tərəfə baxırsan, əsas tərəf təkdədir, xəbər təkdə olmalıdır. Əsas tərəf cəm olsaydı, xəbər cəm olmalıydı. Yəni, uşaqların çoxu gəldilər versə, uzlaşma əlaqəsi kəmiyyətcə pozulacaq. Daha sonra, uzlaşma əlaqəsinin şəxsə görə pozulma məsələsi də var. Bu, adətən şəxs əvəzliyinə özünü göstərmiş olur. Şəxs əvəzli cümlənin xəbərində olanda uzlaşma əlaqəsi şəxsə görə pozula bilir. Məsəl üçün, oxuyan mənəm. Bu tipli nümunələrdə gedən sənsən. Fikir versən, xəbər birinci şəxsin təkindədir, mübtədə isə üçüncü şəxsdədir. Bu vəziyyətdə uzlaşma əlaqəsi şəxsə görə pozulmuş olur. Şəxsə görə uzlaşma pozuldu. Və bu halda cümlədə uzlaşma əlaqəsi olmur. Bundan yola çıxaraq bəzən yoldaşlar deyir ki, burada qrammatik normada pozur. Xeyr, qrammatik normanı pozan tələb yoxdur burada. Burada sadəcə şəxsə görə uzlaşma pozulubdur. Qrammatik normanı pozan bir şey yoxdur. Əslində bu cümlə belə olmalıdır. Mən oxuyanam. Bu halında olsa, oxuyanam kim mən? Çox rahat şəkildə deyirsən ki, uzlaşma əlaqəsi şəxsə görə gözlənir. Çünki mübtədaya aid olan şəxs sonunu xəbərdə görə biləcəksən. Sadəcə dilin belə çevirmələri olduğuna görə bu struktur da dilimizdə var və biz bunu necə deyim, tüklər deməli görməzdən gələ bilmərik. Görməzdən gələ bilmədiyimizə görə də burada uzlaşma əlaqəsi şəxsə görə pozulub deyirsən, üstünə halvasını yeyirsən, gedir. Uzlaşma getdi burada, yoxdur, itirdin.
Növbəti. İdarə əlaqəsi. İdarə əlaqəsinin dərdi, məntiqi, hal şəklinin işlənməyidir. Yəni, hal şəkilçisi idarənin qrammatik göstəricisidir. Məsəl üçün, deyək ki, evə getdik. Hal şəkilçisini burada görsən mi? Sonra hal şəkildə deyirsən ki, burada idarə əlaqəsi var. Struktur olaraq hal-hazırda bizdə belə bir məsələ var Azərbaycan dində. Uzlaşma, baxırsan, sözlər arasındakı əlaqə. Uzlaşma, faktiki göstəriciləri var. İdarə, bəlli göstəricisi var. Əgər bu ikisi yoxdursa, hamısını atırsan yanaşmanın üstünə. Məsəl üçün, nəyə görə bunu deyirəm? Deyək ki, belə bir nümunə verərsənə. Mən gələndə axşam idi. Bu cümlədə axşam idi, nə vaxt mən gələndə. Mən sözündən yola çıxaraq sənə yazar ki, mübtəda demək. Deyək ki, subyekt və yaxud da ki, əvəzlik uzlaşma əlaqəsinin tərəfidir. Xeyr, uzlaşma əlaqəsinin tərəfi deyil. Mən gələndə ifadəsindəki mən sözü adlı qalda olan əvəzlikdir və yanaşma əlaqəsinin aslı tərəfidir. 1. Bu, əgər uzlaşmanın tərəfi olsaydı, mən sözü əsas tərəf olar. Əsas tərəf deyil. 2. Uzlaşma əlaqəsini feili bağlamada göstərən bir tərəf bağlılıq yoxdur. Bunlar olmadığına görə, demək ki, mən sözü burada aslı tərəfdir və, yenə deyirəm, orta mərtəbə görə ad qoya bilmədiyimizə görə, baxırsan ki, uzlaşma deyil, idarə deyil, yerdə nə qaldı? Yanaşma. Yıxırsan, namısın yanaşmanın üstünə gelir. Dərd olaraq onunla da bitirsən, qutarı getmiş olur. Hal şəkilçili söz harda olanda idarə əlaqəsi yaratmaz, o zaman yaratmaz ki, cümlənin xəbərində olsun. Məsəl üçün, deyirəm ki, kitab anarındır. Anarındır nə kitab? Bu cümlədə sadəcə uzlaşma əlaqəsi var. Sualın şərtini sənə belə verə bilər ki, aşağıdakıların hansında hal şəkilçisi işlənsə də idarə əlaqəsi işlənməyib. Və hansı cümlədə hal şəkilçisi işlənib idarə əlaqəsinin göstərisi mövqeyində çıxış eləməyib. Və hansı cümlədə hal şəkilçili söz, deyək ki, cümlə üzvüdür, amma idarə əlaqəsinin komponenti deyil. Belə-belə sual şərtləri qabağınıza çıxanda adətən xəbər mövqeyində olacaq tərəfi nəzərə ala bilərsiniz. Xəbər rolunda olan söz hal şəkilçisi olur və bu məqamda uzlaşma əlaqəsi yaranır mübtədə xəbər arasında. İdarə əlaqəsi yoxdur. Sadəcə götürəcəksən uzlaşma. Mən idarə və uzlaşma götürürəmmi? Götürmə. Ürəyin istəyir, çox belə canından keçirsə, özün nəzərində elə şey saxla ki, ola bilər mənə görə. Amma qəbulda elə şey eləmə. Get qəbulda yaz, ondan sonra gəl nə ürəyin istəyir elə. Yetər ki, qəbulda bunu özünə problem yaradıb, aləmi bir-birinə qatma. Daha sonra, məsəl üçün, belə bir örnək verə bilər. Nəyə görə dedim, biz görənmədiyimiz bəzi örnəklər atırıq yanaşmanın üzərinə. Deyək ki, dostu ilə getdim. Nə etdi, getdi. Kim ilə? Dostu ilə. Baxırsan, burada tamamlıq və xəbər işlənibdir. Düzdür. Və hər hansı bir hal şəkilçisi, uzlaşmanın göstəricisi yoxdur. Demək, bunlar arasında hansı əlaqə işlənib? Yanaşma. Qoşmalı sözlə aid olduğu cümlə üzvü arasında nə olacaq? Yanaşma əlaqəsi olacaq. Digər məsəl üçün fikir ver. Oxumaq üçün getdi. Hal-hazırda burada nə görsən? Məsdər və üçün qoşması. Demək, hansı əlaqənin tərəfidir? Yanaşma. Mən bunu çevirə biləsəm, oxumağa getdi halında. Nə olacaq? İdarə əlaqəsi. Çünki burada hal şəkilçisi göstərici olmuş. Olacaq. Eyni şey bizim sinif tipli nümunələrdədir. Deyək ki, bizim sinif maraqlıydı. Maraqlıydı nə sinif? Hansı sinif? Bizim sinif. Bizim sözündə hal şəkilçisi var, var. Amma bu məqam idarə əlaqəsinin göstəricisidir. Təyin rolunda olması o demək deyil ki, ancaq yanaşma götürəcəksən. Faktiki burada idarə əlaqəsinin göstəricisi var. Bu bağlanmanı təmin edən idarə əlaqəsidir. Oldu idarə əlaqəsi. Bitdi. Təyin olmasa onu yanaşma əlaqəsinə çevrilmiş olmur. Nəzərimizdə qalmış olsun bu da. İndi ümumi baxacağımız məsələlər var. Məsəl üçün nələrdən danışa bilərik? Cümlə üzv arasındakı sintaktik əlaqələnmədən danışa bilərik. Cümlə üzv arasındakı əlaqə deyəndə nəyə baxmaq lazımdır? Ümumilikdə standart olaraq əlaqə gedişatı budur ki, mübtəda xəbərlə sintaktik əlaqədə olur və təyinlə sintaktik əlaqə olur. Və istənilən sintaktik əlaqə olaraq tabeli əlaqəsində yalnız mübtəda əsas tərəf rolunda çıxış eləmiş olur. İstər təyinlə, istər də ki, xəbərlə sintaktik əlaqə zamanı əsas tərəfdir. Daha sonra, xəbər mübtəda xaric, yerdə qalan təyindir, tamamlıqdır, zərflikdir. Bunların hər birini özünə tabe edir və olur əsas tərəf mövqeyində. Xəbər sadəcə mübtəda ilə sintaktik əlaqədə asılı tərəf mövqeyindədir. Bu mübarəklər də xəbərə tabi olanda hər üçü asılı tərəf mövqeyində çıxış eləmiş olur. Bunlar əsas tərəf mövqeyində çıxış eləmək üçün təyini özünə tabi etməlidirlər. Çünki təyin zərfliyə,
Həmçinin tamamlığa tabe ola bilir və bu zaman zəhfliklə tamamlıq olur əsas tərəf. Hətta təyin o qədər cömərtdir ki, özü özünü belə izah edə bilir. Adətən qeyrəmcins təyinlərdə təyin təyini təyin edir. Və bu zaman təyinlərdən ikinci təyin olunan olacaqdır əsas tərəf. Yəni, cümlə üzvü olaraq bir mübtədadır ki, yalnız əsas tərəf mövqeyində qalır. Yerdə qalanlar həm əsas, həm asılı tərəf strukturunda çıxış edə bilir. Məsələn, deyək ki, yeni evə köçdük. Nə etdik? Köçdük. Haraya? Evə. Hansı evə? Yeni evə. Sən baxırsan ki, burada yeni sözü nə izah edir? Zəhfli izah eləmiş olur. Zəhflik yeni sözün özünə tabi etdiyinə görə olacaq necə tərəf? Əsas tərəf. Özü nəyə tabi olur? Köçürdü xəbərinə. Demək, özü olacaq necə tərəf? Asa tərəf. Yeni sözü özünə nəyəsə tabi edib, xeyr. Etməyibsə olacaq necə tərəf? Asla tərəf. Və köçürdüyü xəbəri sadəcə görsənmi? Zəhfli özünə tabi edib. Nəyəsə tabi olubmu? Yox. Demək ki, yalnız olmalıdır əsas tərəf. Bu məntiqi verib çox rahat şəkildə tapa bilərsən. Və ya deyirəm ki, həmin kənddəki evə gedək. Burada baxası olsan, gedək. Haraya? Evə. Hansı evə? Kənddəki evə. Hansı kənddəki evə? Həmin sözü kənddəkini, kənddəki evi, evdə gedək. İlkin olaraq izah eləmiş olur. Düzdür. İndi buradan yola çıxanda fikir versən mi? Kənddəki və evə sözləri. Özlərinə nəyəsə tabi edirlər, nəyəsə tabi olurlar. Tabi edir, tabi olur. Demək ki, bunlar həm əsas tərəfdir, həm asılı tərəfdir. Yəni, məntiq olaraq həm əsas, həm asılı tərəf buradan işləmiş, buradan yola çıxmış olur. Çünki bəzən bizə struktur verər. O struktur verəndə də yoldaşlar ancaq gedib cümlə fikirləşməyə çalışır. Yəni, cümlə fikirləşməyə ehtiyac deyil. Məsələn, götürər sənə belə bir sxem yazmağa çalışar. Yəni, yazar ki, təyin, mübtəda, zəhflik, xəbər. Verilən cümlədə sintaktik əlaqada həm əsas, həm asılı tərəf olan söz işlənə bilərmi? Və verilənlərin hər birdə sözlə ifadə olunubsa, ola bilər, niyə olmasın ki? Sən burada baxacağın məsələ nədir? Baxırsan ki, xəbər var. Xəbər nəyə tabi olur? Mübtədaya. Düzdür. Zəhflik nəyə tabi olur? Xəbərə. Təyin nəyə tabi olur? Mübtədaya. Yəni, buna cümlə qurmaq lazım deyil. Sxemin məntiqini tutsan, bəs eləyir. Burdan çox rahat şəkildə deyirsən ki, mübtəda iki müxtəlif sintaktik əlaqəni yalnız əsas tərəfidir. Xəbər uzlaşma əlaqəsinin asılı tərəfidir. Zəhfliklə əlaqədə isə bu idarə də yanaşma da ola bilər, fərq eləmir. Yalnız əsas tərəf mövqeyinə çıxış eləmiş olur. Demək, xəbər sintaktik əlaqədə nə oldu? Həm əsas tərəfi oldu, həm asılı tərəfi olmuş oldu. Cümlə özləri içərisində mübtəda, tamamlıq, zəhflik. Bu üç dənəsi bir-birinə sintaktik əlaqəyə girə bilmir. Bunlar bir-birindən vayb almır, dolanmırlar. Məsəl üçün, sənə belə bir cümlə yazsa ki, deyək ki, tamamlıq, zəhflik, xəbər. Burada həm əsas, həm asılı tərəf varmı? Yoxdur. Çünki tamamlıq da xəbərə tabi olacaq, zəhflik də xəbərə tabi olacaq. Və burada yalnız asılı tərəf və yalnız əsas tərəf olan xəbər olacaq. Amma mən bunu gətirə və mən təyin yazsam, hə, təyin tamamlığı izah edər və tamamlıq olar həm əsas tərəf, həm asılı tərəf. Məntiqini bölmə olaraq tutandan sonra çox da belə fantastik örnəklər, nümunələr fikirləşməyə lazım olmadan da tətbiq edib tapa biləcəksin inşallah. Daha sonra belə suallar da verə bilər ki, hansı cümlədən fərqləndirilən sözü çıxarası olsaq, tabeli əlaqəsinin sayı azalar, cümlə üzvünün sayı artar. O kimi nümunələrdə sənin açar sözlərin cümlə üzvünün sayının artması yoxsa azalması olacaq. Əgər cümlə üzvünün sayı artar deyirsə, o zaman əsas tərəfi adlarla ifadə olunan ismi birləşmə axtarmaq lazımdır. Məsələn, deyərəm ki, onun həvəslə oxuması məni sevindirdi. Bir də deyirəm ki, Azərin yeni maşını deyək ki, buradaydı. Bax, bu verilən cümlələrdə təhlil edin öncə sevindirdi. Nə? Onun oxuması kimi məni. Bir də buradaydı nə? Azərin maşını. Bizə desə ki, hansından işarələnmiş söz, adətən bu işarələnmiş sözdə yəlik olacaq. İşarələnmiş sözü çıxarsaq, tabeli əlaqəsinin sayı azalar, cümlə üzvünün sayı artar. O zaman baxırsan nəyə? Əsas tərəfi, məsdər feil sifət olmayan nümunə axtarmağa çalışırsan. Məsəl üçün, sən buradan Azər sözünü çıxartsan, buradaydı nə? Maşını, hansı maşını? Yeni maşını. Fikir verdin, artıq cümlədə təyin yarandı. Amma sintaktik əlaqənin sayı azaldı. Niyə? Çünki Azərin maşını ifadəsində üçüncü növ idi, uzlaşma idarə əlaqəsi var idi.
Üçüncü növün tərkibində uzlaşma idarə əlaqəsi olur. Düzdür mü? Uzlaşma idarə əlaqəsi burada var. Azər sözünü çıxardandan sonra artıq üçüncü növə aid olan uzlaşma idarə əlaqəsi cümlədən itir. Və bu cümlədə yeni təyin mövqeyində yanaşma əlaqəsinin tərəfi, maşındakı uzlaşma əlaqəsinin tərəfi kimi qalır. Sənin bayaqki idarə və uzlaşma əlaqən itir. Əgər desə ki, hansından işarədən sözü çıxarsa tabeli əlaqəsinin sayı azalar, cümlə üzvünün sayı artmaz, dəyişməz. Bu zaman əsas tərəfi məsdər fe'l sifəti olan ümumi axtarırsan. Çünki mən buradan onun sözünü çıxarsam, yenə bu cümlə belə qalacaq. Nə etdi, sevindirdi, nə həvəslə oxuması, kimi mənə. Dəyişən nə olur? 1. Bayaq yenə onun oxumasında idarə uzlaşma əlaqəsi var idi. Onları itirəcəm. Və cümlənin ifadə vasitəsi. Bayaq ismi birləşmə idi. İndi olacaq feili birləşmə. Dəyişən hal, dəyişən struktur bundan ibarət olmuş. Olacaq, bundan ehtiyatlı olmaq lazımdır. Daha sonra sintaktik əlaqənin xitabda işlənmə məsələsi də var. Məsələn, deyirəm ki, mənim romantikam, sən də qanatlan. Səmət oğlum, belə bir şeir olmalıdır. Sən də hər soyuğa, şaxtaya qatlan. Mənim romantikam, sən də qanadlan. Bu verilən nümunədə qanadlan, kim, sən? Desək ki, cümlədə neçə dənə sintaktik əlaqə seçilir? Sən burada çox rahat şəkildə 3 dənə sintaktik əlaqə götürə bilərsən. 1. Mübtəda xəbər münasibətindəki uzlaşma əlaqəsini. 2. Bax, bu hissədən diqqətli olun. Çox təəssüf ki, bu tamamilə yanlış anlaşılır bəzən. Çünki dediyim məntiq qalır kənarda, fərqli prizmadan baxılır. Mən burada iddia eləmirəm ki, xitabla hansısa bir cümlə üzv arasında sintaktik əlaqə var. Xitabla cümlə üzv arasındakı məna əlaqəsi olur. Qrammatik bağlı olmur. Çünki bədbəxtlərin adı odur da, qrammatik cəhətdən cümlə üzvünə bağlı olmayan nümunə. Amma xitabın ifadə vasitəsi söz birləşməsidir. Bu söz birləşməsində əmələ gətirən sintaktik əlaqələr var. Mənim romantikam neçənci növdür? Üçüncü növ. Demək, burada həm idarə əlaqəsi var, həm də uzlaşma əlaqəsi var. Xitabla cümlə üzv arasında yox, xitabın ifadə vasitəsinin tərkibindəki sintaktik əlaqələri nəzərə ala bilərik belə halda. Belə. Daha sonra nələr deyə bilərik? Tabesti əlaqəsindən bağlı əsas baxdığımız məsələ oydu. Sonra cümlə üzv arasındakı kəmətə görə uzlaşma məsələsi. Məncə bundan da danışdıq. Belə bir məqamda deyim, belə bir sual da qarşıza çıxa bilər. Uzlaşma əlaqəsinin göstərici məsələsi. Məsələn, bəzən bizi nə ilə alada bilər? Deyirəm ki, kaş bu kitabı bir də oxuya. Burada yazar ki, uzlaşma əlaqəsini göstər, fərqləndirir. Fərqləndirilərsə uzlaşma əlaqəsinin göstəricisidir. Və ya nə bilim, kaş buralardan gedəm. Uzlaşma əlaqəsini göstərirsən, fərqləndirir. Bu vəziyyətində ehtiyatlı olacağım məqam nədir? Və ya deyək ki, kaş bu yerlərdən gedək. Fərqləndirər, deyək ki, uzlaşma əlaqəsinin göstərisi fərqləndirilən hissədir. Sən burada diqqətli olmalısan ki, əvvəlində arzu adatını verməkdə məqsədir, sənin işini daha da aydınlaşdırmaqdır. Aqəqdə bu adətən arzu adatını görən kimi sənə çox dəstək olur. Birincidə zaten fərq edəm, istənilən halda oxu sözün kökü, A arzu şəkli, M şəxs sonu olmuş olacaq. Sən burada ikisinə də eyni anda uzlaşma əlaqəsinin göstərisi deyə bilməzsən. Burada A arzu şəklinin göstərisidir. M şəxs sonluğu olaraq uzlaşmanın göstərisidir. Demək, uzlaşmanın göstərisinə A-nı qata bilərmi? Qata bilməz. Sadəcə nə deməlidir? Deməlidir ki, M uzlaşmanın göstərisidir. Və gedə ifadəsində də eyni məqam var. Ged sözün kökü A arzu şəklidir ki, şəxs sonluğudur. Burada sənə deyə bilər ki, uzlaşmanın göstərisi K şəxs sonluğudur. Əki bir yerdə verərsə səhv eləyir. Daha sonra belə bir məqam verə bilərik. Bizə deyər ki, yalnız qrammatik əsasdan ibarət olan, nəm tərkibində tabesti əlaqəsi olmayan cümlədə mübtədə düzəltmə sözlə ifadə olunmuşdur. Bax, sənin burada açar məsələlərdən biri budur. Mübtədə düzəltmə sözlə ifadə olunmuşdur. Mübtədə düzəltmə sözlə ifadə olunanda xəbərin şəxs sonluğu nə olmalıdır? Düzəltmə sözlə ifadə olunubsa mübtədə, olur neçənci şəxsdir? Üçüncü şəxsdir. Üçüncü şəxsin şəxs sonluğu nə olur? Dır olur, sın olur. Demək, üçüncü şəxsin şəxs sonluğu nə axtarmalısan bunlar? Bəzən sualın şərtini görəndə yoldaşlar aləmi qatır, mən nə bilim? Bilməlisən də, variantı sən fikirləşməlisən. Sən avtomat xatırlamalısan ki, mübtədə düzəltmə sözlə ifadə olundu, məsəl üçün. Deyək ki, ağıllılar. Aha, düzəltmə sözdür. İndi, mən buna san şəxs sonluğu qoya bilərəmmi? Ağıllılar gəlsən, ağıllılar gəlsəm, nə bilimi, ağıllılar gələk, ağıllılar gəlsəniz. Görsən, bu sualı işlədə bilmirsən də. Amma ağıllılar gəlsin, ağıllılar gəlmişdir. Görsən, düzəltmə sözlə mübtədə ifadə olunanda sən xəbəri üçün şəxsə verməlisən.
Və ya deyirsən ki, məsəl üçün, qapıçı sözü. Qapıçı gedirəm, nə bilim, qapıçı gəlirəm. Bu halında işlənmiş olmur. Düzdürmü? Yəni, bu söz mübtədadırsa, sən onu o formada işlədə bilməzsən. Ola bilər, bəzən bu kimi nümunədə yoldaşlar düşünür ki, mən məsəl üçün deyirəm də, qapıçı dururam. Futbolda mən bunu işlədirəm də. Qapıçı dururam ifadəsində bu cümlənin mübtədası dururam. Buraxılan mən sözüdür. Oradakı qapıçı sözü mübtəda rolunda deyil. Bu haldan, bu vəziyyətdən ehtiyatlı olmaq lazımdır. Daha sonra, nə deyə bilərik? Tabisli əlaqəsinin olmasını əminliklə deyə də bilərik, deməyə də bilərik. Bu, adətən, ilə tərkibli nümunələrdə qarşımıza çıxa bilər və ya sadalamada qarşımıza çıxa bilər. Deyirəm ki, gə belə nümunə yazıq. Deyirsən ki, anar ilə, anar, məsəl üçün, Akif ilə Vasifi qarşıladı. Bu verilən nümunədə sən ilənin bağlayıcı yoxsa qoşma olduğunu əminliklə deyə bilmirsən. Ona görə deyirsən ki, bu cümlədə tabesizlik əlaqəsi ola da bilər, olmaya da bilər. Nə etdi qarşıladı, kim anar, kimi Akifi və Vasifi. Həmcins tamamlıq kimi düşünsən, tabesizlik əlaqəsi var. Qarşıladı, kimi, Vasifi. Vasifi kimi ilə qarşıladı? Akif ilə. Əgər bunu qoşmalı söz kimi düşünsən, bu zaman tabisli əlaqəsi yoxdur. Yəni, belə şeylər kontekst, məna üzərindən tapacağınız hallar, məqamlardır. Bunu cümlədəki mənasına görə dəyərləndirin. Belə, ümumi inşallah ki, danışıqlarımızın müəyyən faydası olmuş olar. Sağ olun, görüşərik.